Her seher kendimiz uşar kabirleri güzellik diyarı güzellikler diyarı. Bak görürsen iman kişi görürsen ne tervir ana kalıp evlere bak. Söyle. Demişim. Allah'ın olsun bizim kentten. Bizim kendi yerinden yakışır. Yo bu güzellikte. Kartallar məskəni tərlanlar yurdu bax belə virana qalıbdı qardaş. Bu gözəl vətəni doğma diyarı Ali Baş komandan alıbdı qardaş. Qurbanam şəhidin öldüyü yerə başımız ucadır bax ona görə. Yağının kürkünə gah bit, gah birə müzəffər ordumu salıbdı qardaş. 30 il qürbətdə görünələr şəkər iman kişi. Əylər torpağa diz üstə çöşər. Dindirmə, dindirsən qanlı yaş döşər. Qaçay bulut kimi dolubdur qardaş. Alı şeyini. Bəh, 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 bəh. Bir gözəllik harada var. Zəng elədin. Gidə başlayaq, gidə.